Beyin sağlamlığı ümumi sağlamlıq üçün çox vacibdir. Pəhrizinizə müəyyən maddələr daxil etmək yaddaşı və diqqəti yaxşılaşdırır. Bu 6 qida beynimizin hər gün daha yaxşı işləməsinə kömək eləyir. Qara gilə beynin qocalma prosesini yavaşladır. Yağlı balıqlar tərkibində olan omega-3 yağ turşuları yaddaş, beyin və sinir hüceyrələrinin inkişafı üçün çox vacibdir. Onlar beyni stresdən qorumağa kömək edir. Fındıq və toxumlar, xüsusilə qoz, badam, kətan toxumu və çiya toxumu beyni dəstəkləyən qida maddələrinin böyük qaynaqlarıdır. Tünd şokolad beyin funksiyalarını yaxşılaşdırmağa kömək eləyir. İspanaq, kələm və brokoli də daxil olmaqla yaşıl yarpaqlı tərəvəzlər beta-karoten, lütein, K vitamini və folat kimi beyni gücləndirən qidalarla zəngindir. Beyin hüceyrələrində sıx şəkildə yığılmış yağ növlərinin sintezi üçün çox vacibdir. Zəncəfil isə əhval-ruhiyyəni yaxşılaşdırdığı, yeni beyin hüceyrələrinin inkişafını stimullaşdırdığı və yaddaşı artırdığı sübut edilib.